israfı dayandırmak mümkündür. Hal-hazırda dünyada 800 milyon insan ac yaşayır. Buna baxmayaraq, 1,5 milyard insan piylənmə ilə mübarizə apararkən, dünya səviyyəsində 1 milyard 300 milyon ton qida israf edilir. Bütün Afrika sahillərində qida istehsalı 230 milyon tondur. Lakin eyni miqdarda qida inkişaf etmiş ölkələrdə hər il zibilə atılır. Bunun bir nümunəsi Almaniyadır. Stuttgart Universitetinin araşdırmasına görə Alman xalqı ildə 11 milyon ton qidanı zibilə atır. Bu, bir almanın illik 235 avro dəyərindəki qidanı heç istehlak etmədən israf etməsi mənasına gəlir. Bu rəqəm dünyada yarım milyard insanın illik gəlirinə bərabərdir. Dünya səviyyəsində israfın ölçüləri həqiqətən heyrət vericidir. Bugün dünyada istehsal edilən qidanın 30%-i istehlak edilmədən israf edilir. Yəni, istehsal olunan qidanın 3-də 1-i süfrəyə çatmadan zibilə atılır. ABŞ-da istehsal olunan qidaların 40%-i heç yeyilməzkən, Avropada hər il 100 milyon ton yemək istehlak edilmir. Hər il israf edilən 1,3 milyard tona çatan qidanın iqtisadi dəyəri isə 1 trilyon dollardır. Bu ürküdücü rəqəmlərin ortaya çıxardığı nəticə isə son dərəcə sadədir. Dünya Bankından gələn məlumatlara görə, inkişaf etmiş ölkələrin zibilxanalarına atılan yemək dünyada aclıqdan ölən insanların 15 qatını doydurmaq üçün kifayətdir. Yəni, dünyada aclıq və ya qıtlıq problemi deyil, sevgisizlik və laqeydlik problemi vardır. Əslində, uşaqlar aclıqdan ölmür. Qorxunc bir sistemin qorxunc bir nəticəsi olaraq həyatlarını itirirlər. 2015-ci ilin may ayında Fransadan israf mövzusunda gözəl bir xəbər gəldi. Fransa Milli Məclisində qəbul edilən qanuna görə topdan satıcılar əllərində qalan qida maddələrini artıq zibilə ata bilməyəcək, satılmamış qidanın istehlak edilməyəcək vəziyyətə gətirilməsi də qadağan edilir. Buna görə satılmayıb əldə qalan qidanın bağışlanması, heyvan yemi olaraq istifadə edilməsi ya da gübrə olaraq əkinçilikdə istifadə edilməsi lazımdır. Sahəsi 400 kvadrat metrdən çox olan supermarketlərə də qida bağışlanması üçün bir xeyriyyəçi qurum ilə müqavilə bağlama öhdəçiliyi gətirilir. Fransa, adam başına ildə 20-30 kilogram qida məhsulunun zibilə atıldığı bir ölkədir. Bunun 7 kilogramlıq hissəsinin paketinin belə açılmadığı hesablanmışdır. Bu israfın pul qarşılığı isə 12-20 milyard avrodur. Bu pulun yoxsullukla boğuşan bir Afrika ölkəsi üçün nə böyük mənalara gələ biləcəyini isə ifadə etməyə belə ehtiyac yoxdur. Bu səbəbdən Fransanın atdığı bu addım başda inkişaf etmiş ölkələr olmaq üzrə hər ölkənin izləməsi lazım olan əhəmiyyətli bir siyasətdir. Supermarketlər israfın ən çox gözə dəydiyi yerlərdən biri olması baxımından ilk addımın bu sektordan atılmış olması sevindiricidir. Bu qanunlara uyğun əməl etməyənlərin də həbs və ya ağır pul cəzası ilə cəzalandırılması daşındırıcılıq baxımından əhəmiyyət daşıyır. Otellər, tətil şəhərləri, turistik təsislər və restoranlar kimi xüsusilə də qida israfının ağlasığmaz ölçülərə çatdığı sektorları da xatırlatmaq lazımdır. Yaxşı xidmət israf tələb etmir. Bu, başqalarını əhəmiyyətsiz hesab edən bir eqoizm nümayişindən başqa bir şey deyil. Qurandakı yeyin için, lakin israf etməyin. Şübhəsiz ki, Allah israf edənləri sevmir. Ayəsi ilə israf uca Rəbbimiz tərəfindən qəti olaraq haram qılınmış olmasına baxmayaraq, bu mövzuda laqeyd davranan İslam ölkələrinin vəziyyəti isə ayrı bir mövzudur. Bəs görəsən, israfın qarşısını alacaq olan təməl şey nədir? Tədbirlər əlbəttə ki, təsirli olacaq. Çünki onların tətbiq etmə səlahiyyətləri və dayaqları güclüdür. Ancaq insanların eqoistliyini və tamahkarlığını tərk edərək, yer üzündəki israf kimi bir bəlanı silmək mümkündür. Bunu bacarmanın tək bir yolu vardır – sevgi. Sevgini bilməyən bir insana şəfqəti, qoruyuculuğu, bölüşməyi və bölüşmənin gətirdiyi xoşbəxtliyi öyrətməyin imkanı yoxdur. Başqa diyarlarda və ya qapısının düz qarşısında insanların yoxluq və ya qıtlıq səbəbindən ölməsi onu heç narahat etməyəcək.
Bu səbəbdən dünyanın qarşı-qarşıya qaldığı bu aclıq və qıtlıq faciəsinə diqqət çəkmək istəyənlər əvvəl insanlara sevgini öyrətməklə işə başlamalıdırlar. Dünyadakı aclıqla mübarizə edən təşkilat və aktivistlər əvvəl şəfqətin gözəlliyini insanlara tanıtmalı, sonra onlara yol göstərməlidirlər. Öz işlərinə başı qarışmış, varlıqları xaricində demək olar ki, heç bir şeyə əhəmiyyət verməyən bəzi insanların dünyadakı faciəni görmələrini təmin etmənin bunun xaricində bir yolu yoxdur.